adımı bilen Şahin Osmanov məndən 3000 manat pul rüşvət qismində istəmişdir. Və mənə demişdir ki, 3000 verməsən sənə əyağına qolbağ və fravadan məhrum elətdirəcəm. Yevlax rayon sakini Ceyhun Baxşəliyev kanalımıza müraciət edib. O deyir ki, 2020-ci ilin fevralın 7-sində Yevlax Bərdə Laçın yolunun 4-cü kilometrliyində olan kafenin qarşısında yol nəqliyyat hadisəsi baş verib. Və hadisə nəticəsində kafedən çıxan digər şəxs velosipedlə onun maşınına çırpılıb və xəsarət alıb. Ceyhun qeyd edir ki, xəstəni təcili olaraq Yevlax rayon mərkəzi xəstəxanasına çatdırıb və hadisə yerinə gələn polis müstəntiqi Şahin Osmanov məsələnin qapanması üçün vətəndaşdan 3000 manat rüşvət istəyib. Mən Yevlax rayon mərkəzi sakini Baxşəliyev Ceyhun Əlövsət oldu. Bildirmək istəyirəm ki, 7 fevral 2020-ci il tarixində Yevlax Bərdə Laçın yolunun 4-cü kilometrində yerləşən kafenin qarşısında şəhər kamerasının altında yol nəqliyyat hadisəsi baş vermişdir mənim maşınımla velosipeddə. Velosipedçi sərxoş halda kafedən çıxaraq yolun sağ tərəfindən gələrək mənim maşınımın sağ tərəfinə çırpılaraq yerə yıxılmışdır. Bildirmək istəyirəm ki, burada 20-30 nəfər təxminən hadisə yerində şahidlər və kafenin işçiləri bir də polis əməkdaşları olmuşdur. Mən özümü polis əməkdaşlarına təqdim edərək xəstəxananı üzr istəyirəm. Xəstəni Yevlax şəhər mərkəzi xəstəxanasına çatdırmışdım. Hadisə vaxtı mənim maşınımda atam və 2 az yaşlı övladım var idi. Ceyhun bu məbləğin 1000 manatını düzəldib verə bilib. Ancaq müstəntiq israrla yerdə qalan 2000 manatı da düzəldib verməsini tələb edib. Daha ətraflı onun öz dilindən eşidək. Fravadan məhrum elətdirəcəm. Mən isə qorxumdan buna 1000 manat tapıb verərək aradan bir neçə gün keçməsinə baxmayaraq 2000 manatı tapıb verə bilmədim. Və məndən yenidən rüşvət istədi. Mən isə onun səsini yazdım. Həmən səs yazılarını sizə təqdim edirəm. 25 manat mənim tapdım. Allah haqqı. O deyir, eyvallah, mən sizə bir söz deyim. Deyir ki, sən adından gəlir. Bax, bir qardaşım da, hamı, yəni, məndən böyüksüyüm. Hələ, paqonu bir tərəfə qoyuram. Yəni, dövlət mühafizə orqanı, biz Allah sənə rəsadə, ondan da yüksəli qoyarsın. Amma and olsun Allah'a, yəni mən düzəldə bilmirəm onu. Bir dənə mən o 7-yə gücüm çatır mənə. Yəni onu uzaq bahçəri yaparım, satam. Bağlı üçün sizlərin iki balamınızdan da, yəni olsa mən onu gətirədəm 25 manatı qoyaram, deyərəm mənim bundan da çıxaraq. Yoxdur. O gəlib deyilir, deyilir, yəqin kimsə tap verir, mənə gedirmə kimsə pul vermir axım. Bilir mi, sənin adından gəlir, deyilir, mən başlarım, bax, sənin adından o qaradan gəlir, o zəngidir. Bu gəlir, yaxşı, mən yəni, Allaha and olsun, Allahdan yəni üstün nə var ki? Allah hamıza can sağlı versin. Allaha and olsun, yoxdur. Olsa mən onu gətirərəm 1500 manatdır, məsəl üçün 1300 manatdır, 2000 manatdır qoyaram olsun, yoxsa. Quran and olsun, ümit yerim olsa deyib gətirərəm, deyərəm mənim, alayım. Tamam, mən bu işi bağlayayım. Gelir bir valiyen geliyor, ne olur? Ha. Hiç olmazsa... 200 lira var üstü, ben 200. Gönle değil. Tapanmıram bak, Kur'an'a mı? İnanın ki bak... En direnen gelin direniz. Bak, onu demirəm, bak yüz üstüden, sizden döne döne. Dünya alem bağlarımıza qurban. İki bağlamından da onu gedib bari 300 birindən almışam, 500 birindən borç xərc eləmişəm, 800 manat pul düzəltmişəm. Mən deyirdim, necə gəlmişsən 800 birindən? Mən məndən... Bir ikiyə nəzərləmişsən? Allah haqqı yoxdur. Olsa mən yalandan niyə Allaha anlasın yalandan? Qardaş, sən boş-boş bir şeyləyir. Yalanın birinci də, azadlanmıyor. Yəni, bir qardaş kimi... Gəbirin nə deməlisən,
Yok, en azı deyiniz, dünən bildiyirdin, indi gəlib 8-li sən. Dünəndən bir... Yevlax polisinin, belə deyim, Qarxın postu adlanan əraziyə məni dəvət etmiş, həmən səsi orada yazmışdım. Və mən ona bildirəndə ki, sənin məndə səs yazılarım var, mənim maşınımın sənədlərini və haçanı qaytarıb özümə təqdim etdi. Dedi, sənin burada heç bir günahın yoxdur. Və mənə dedi, heç kimə şikayət eləmə. Mən sənin işinə xitam verdirdim. Mənə aldadaraq, üstündən 6-7 ay keçməsinə baxmayaraq, məni Yevlax rayon məhkəməsinə verərək, cinayətkarsan deyərək verdi məhkəməyə. Və mənə bugünkü gündə dediyi kimi qolbaq və sürücülükdən məhrum elətdirmişdi. Hal-hazırda işi Yevlax məhkəməsi məndən rüşvət istəyərək köməkçisinin əlindən 1000 manat, mən isə onu tapıb verə bilmədiyim üçün həmən işi mənə kəsdilər və hal-hazırda işi apellyasiya məhkəməsinə vermişəm, Şərqi apellyasiya məhkəməsinə. Mən yerdə kamera görüntüsü olaraq, yəni kamera görüntüləri var idi. Məhkəməyə onun təxminən 20 və yaxud da ki, 20 saniyə və yaxud da 1 dəqiqəsini təqdim edilmişdi. Yerdə qalan hissəsini, hadisə yerində olan vətəndaşları, kafenin işçilərini və polis əməkdaşlarını, həmçinin də mən onu atamla, öz maşınımla xəstəxanaya çatdırmağımı Şahin Osmanov özü üçün kəstirib götürmüşdür. Və mənə bildirmişdi ki, elə bir kamera görüntüsü qeydə alınmamışdır. Və mən Yevlax rayon məhkəməsində Toğrul Əliyev cənablarına dəfələrlə bildirsəm də ki, həmən kamera görüntüsünü istəyirəm, axıra kimi Toğrul Əliyev cənabları və Şahin Osmanov cənabları bu video görüntünü axıra kimi mənə təqdim etməmiş və zalda onu heç kimə təqdim etməmiş, həmçinin mənim vəkilimə təqdim etməmiş, həmən görüntüləri gizlətmişdilər. Və bugünkü gündə də deyirlər ki, elə bir kamera görüntüsü olmamışdır. Bəs onda necə onun 20 saniyəsini və yaxud da 1 dəqiqəsini məhkəməyə təqdim etmiş, yerdə qalan hissəsi kəsir çıxmışdır. Bunu Şahin Osmanov və Toğrul Əliyev cənabları, hakim Toğrul Əliyev cənabları mənə dəfələrdən bildirdi ki, Baş Naziriyyə, yəni Daxilişlər Nazirliyinə məktub ünvanlamışıq. Məktubun əsasını istəyəndə həmişə durulub baxırdılar. Mənə məktubun əsaslarını və yaxud da oradan gələn göndərişləri təqdim etmədilər. Bugünkü gündə cənab prezidentimiz İlham Əliyev cənablarına və Kamran Əliyev cənablarına, baş prokurorumuz Kamran Əliyev cənablarına məktub ünvanlamışam. Həmən məktubun mənə xəbərnamələri gəlibdir. Korrupsiya Baş İdarəsinə 161-ə və polis idarəsinin 102 xidmətinə müraciət edərək bildirmişdim ki, polis mənə aldadıb 11-ci ay 2020-ci il tarixində mənə bu işi kəsdirdi. Səs yazısında polis müstəntiqi, klas müstəntiqi Şahin Osmanov özü bildirmişdi ki, mənimlə danışdığın kimi məhkəmədə danışa bilməyəcəksən. Orada sənə deyəcək ki, hakim bu qədər pul gətir və yaxud da ki, işə xitam verilməsi üçün bunları eləməlisən. Mənə hədə qorxu gələrək, mən 3 azı yaşlı övlada baxıram, özüm heç arada işləmirəm, taksi şoförüyəm. İndi isə xahiş edirəm, bütün cənab prezidentimiz başda olmaqdan bütün dövlət qurumlarından mənə kömək edilsin. Şahin Osmanov məndən rüşvət istəmiş və deyir, mən heç kimdən qorxmuram. Get ki, mənə şikayət edirsən, et. Heç nədən qorxmuram. Xahiş edirəm. Cənab prezidentimiz özü bu işdə mənə köməklik etsin. Çox sağ olun, minnətdarım.